Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalan şəhərində belə bir üç otaqlı, kupçalı həyət çəkib təqdim eləməyə gəlmişəm. Hal-hazırda evimizin həyətindəyik, evimizin belə bir həyəti var, oturub durmağa. Evimizin çöl görünüşünü çəkirəm, belə bir çöl görünüşü var. Təmirli evdir, qazı su işığı daimidir. Kombi aparatı quraşdırılıb, kondisioneri var. Qazı su işığı daimidir. Həyətimi bir daha çəkib göstərirəm sizə. Daxil olub evimizin içərisinə doğru, evə daxil olduqda burada sol yerləşir evimizin otaqlarından biri. Bütün otaqlarda kombin radiatorları quraşdırılıb. Evimiz yəni istiliklə təchiz olunub. Kondisioner də var. Burada sol yerləşir mətbəximiz, mətbəx mebeli də quraşdırılıb. Xudumani üç otaqlı həyət evdir. Qiymət də münasib qiymətdir, qiyməti irəliləyən dəqiqələrdə nəzərinizə çatdıracağım. Qupçası da var, qazı su işığı da var. Çox münasib evdir. Burada yerləşir evimizin sanitar qovşağı, aksesuallar quraşdırılır. Burada yerləşir evimizin üçüncü otağı. Bura qonaq otağı kimi nəzərdə tutulub. Yeri laminatda gördüyünüz kimi divarlarına boy vurulub. Evimiz şəxsi istifadə üçün tikilmiş evdir, cüddaşdan inşa olunub. Evimizin start və qiyməti deməli 66.000 manatdır. Real müştəriyə təbii ki, endirmə olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəklik edək. Satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.